Qarabağ ətrafında kifayət qədər mürəkkəb bir hərbi-siyasi vəziyyət yarandı. Və o andan etibarən silahlı qüvvələrin rəhbərliyinin təklifi ilə müharibənin sona çatması doğru idi. Bunu Ermənistanın keçmiş müdafiə naziri general leytnan Seyran Oghanyan deyib. Oghanyan Ermənistanın hərbi-siyasi rəhbərliyinin təslim olmaqdan başqa çıxış yolunun olmadığını diqqət çəkib. Onun sözlərinə görə, dövlət və erməni xalqının qarşısına çox bir pis sənəd qoyulduğu söhbəti bir mənalı həqiqətdir. Bunun məsuliyyətini mövcud hökumət öz üzərinə götürməlidir. Məsuliyyətin miqdarını erməni xalqı müəyyən etsin.